necə yazdan danışım ki vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki bir ananın gözü yaşlı. Bir şəhid vermiş ananın ürəyin heç nə unutmaz. Onları heç kim unutmaz. Sigaret bir-birinin ardına qəndən calanarmış. Atanın qəlbi yanan ateşə barmaq dayanarmış. Bu yanan qəlbinə bir söz nə də bir cümlə soyutmaz. Onları heç kim unutmaz. Onları heç kim unutmaz. Dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Necə yardan danışım ki birinin gəlmədi yarı. Bu böyük dərdinə dərd ortağıdır indi məzarı. Ona dünyanı da versən yerin əlbəttə ki tutmaz. Onları heç kim unutmaz. Nə qədər pəncərədən boylanar əsrətlə uşaqlar. Üşüdər ruhun o hamdan dolu gözlər boş otaqlar. Uşaq ağlıyla nə bilsin ki atam getdi qayıtmaz. Onları heç kim unutmaz. Onları kimsə unutmaz. Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar.